Bəli, realdasız. Bakıda Expo sərgi mərkəzində 15-ci Beynəlxalq Kənd Təsərrüfatı sərgisi, Kaspian Agro və 27-ci Qida Sənayesi sərgisi, Interfood sərgisi keçirilir və bu sərgidə müxtəlif kənd təsərrüfatı məhsulları, eyni zamanda texnikaları nümayiş olunur. Qeyd edim ki, sərgidə 224 ölkədən 447-yə yaxın şirkət iştirak edir və onlar öz məhsullarını təqdim edirlər. Qeyd edim ki, sərgiyə baş nazir Əli Əsədov da gəldi və bu sərginin gedişatı ilə bağlı tanış oldu. Qeyd edim ki, sərgi çərçivəsində xüsusilə də PUA-lar, eyni zamanda IT texnologiyalarla bağlı xüsusi nümayişlər olacaq. Onu da qeyd edim ki, bu sərgi çərçivəsində innovasiyaların təbliği ilə bağlı konferans da başlayacaq. Burada xüsusilə də işğaldan azad edilən ərazilərimizdə gerçəkləşən kənd təsərrüfatı layihələri ilə bağlı ətraflı məlumatlar veriləcək. Hazırda biz sərgidə müxtəlif kənd təsərrüfatı texnikaları, müasir innovativ texnologiyalarını görürük. Xüsusilə də burada biz hazırda kənd təsərrüfatı texnologiyaları olan PUA-lar, dronlarla bağlı nümayiş olunan texnologiyaları görürük və bunlarla bağlı ümumiyyətlə sərgilərin gedişatı ilə bağlı bizə ətraflı məlumatı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Vüqar Hüseynov bizə ətraflı məlumat verəcək. Xoş gördük Vüqar müəllim. Xoş gördük. Sizi sərgimizdə salamlayıram. Çox gözəl bir sərgi keçirilir. Həm kənd təsərrüfatı sərgisi, eyni zamanda qida sənayesi sərgisi. Ümumiyyətlə sərgi necə gedir? Gedişatı ilə bağlı ətraflı məlumatları bizə çatdırar. Çox sağ olun. Sizin timsalınızda Real TV-nin tamaşaçılarını salamlayıram. Bildiyiniz kimi 15-ci yubiley Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisidir və bu günə qədər Azərbaycanda keçirilən ən böyük sərgidir. 24 ölkədən 449 şirkət qatılıbdır sərgiyə və bunlardan 101-i yerli şirkətdir. 348 şirkət isə xarici ölkələrdən gələn şirkətlərdir və onlar burada müasir kənd təsərrüfatı texnologiyalarını nümayiş etdirirlər. Biz hazırda Kənd Təsərrüfatı Naziri yanında Agroservis Asıq Səhmdar Cəmiyyətinin pavilyonundayıq və bu pavilyonda bu sərginin ən unikal avadanlıqlar nümayiş olunur və gördüyünüz kimi bu rəqəmsal monitoring aparatıdır, pilotsuz uçuş aparatı. Bu pilotsuz uçuş aparatının puanının xüsusiyyəti nədir? Ən bizə faktı qeyd edelim, bir gün ərzində 2500 hektar sahənin həm xəritələnməsini, həm monitoringini həyata keçirə bilir və bu pualar vasitəsilə əkin sahələrində zərərvericilərin müəyyənləşdirilməsidir, vektorlaşma işinin aparılması, xəritələrin çəkilməsi ki, bu dəqiqə ən mühüm məsələlərdən biridir və 9 metr hündürlüyə qədər qalxa bilir. O 10 kilometr, 7 kilometr yarım məsafədən də uçuş məsafəsi vardır. Gördüyünüz robotdur. Bu bizim ən müasir robot texnologiyamızdır. Bildiyiniz klassik traktor texnikasını heç bir insan olmadan, işçi qüvvəsi olmadan kənardan məsafədən idarə edə bilir. Əkir, toxum səpir, gübrəliyir, agrotexniki qulluq qaydalarını həyata keçirir və məsafədən sadəcə belə deyək, dronlar ki necə kənardan idarə olunur, o şəkildə bu texnikadan istifadə edə olur və biz bu texnikanı ilkin olaraq azad olunmuş ərazilərdə Zəngilan rayonunda biz iş sınaqdan çıxartmışıq və çox müsbət də nəticələrini əldə etmişik və bildiyiniz bu dronlar bu çiləyici dronlardır. Dərman səpmək üçün istifadə olunur. Böyük sahələrdə ki, ora texnikanın girməsi mümkündür, relief olaraq və s. və həmin bu dronlar vasitəsindən biz bu ərazilərdə çiləmə işləri, dərmanlama işlərini apara bilirik və bizim digər pavilyonumuzda təbii ki, çox böyük maraq doğuran ikinci ağıllı kənd layihəmizin orada maketi vardır. Siz maketə baxa bilərsiniz. Bilirsiniz ki, bu yaxınlarda artıq Zəngilan rayonunun ağalı kəndində inşa olunan ilk ağıllı kəndin tikintisi başa çatmaq üzrədir. Bu yaxınlarda onun tam şəkildə istifadəyə veriləcək. Bu isə Cənab Prezidentin iştirakıyla təməli qoyulmuş Füzuli rayonunun Dövlət Yarı kəndində inşa olunacaq ağıllı kəndin maketidir. Gördüyünüz kimi həcmcə daha böyük bir layihədir və tək Azərbaycanda bu ikinci ağıllı kənd olacaq və çox böyük nümunə olacaq. Burada bir neçə texnologiyadan istifadə olunur. Xüsusilə kartofçuluqla bağlı burada, quşçuluqla bağlı, kənd təsərrüfatı müxtəlif sahələrlə bağlı xüsusi layihələr icra olunacaq. Gördüyünüz kimi dairəvi amfiteatr formasında hazırlanıb, artıq layihələnibdir və artıq Cənab Prezident təməl qoyduqdan sonra ilkin orada ərazidə partlamamış sursatdan və minalardan təmizlənmə işləri gedir, ərazinin düzləndirilməsi işləri gedir və nəhayət biz qısa bir müddət ərzində, bir il ərzində əgər ilk ağıllı kəndi tam inşa etməyə başa çatdıra bildiksə, ən qısa müddətdə həmin bu Dövlət Yarı kəndindəki ağıllı kəndində istifadəyə verə biləcək. Ümumilikdə çoxlu sayda gübrə, toxum, tinç,
müasir texnologiyalar, suvarma sistemleri və bunlar hamısı sərgidə nümayiş olunur və ən əsası müxtəlif ölkələrin ən müasir texnologiyaları burada göstərilir. Ötən illərin sərgilərin təcrübəsi göstərir ki, hər bu texnologiyalar sərgidə nümayiş olunduqdan sonra təbii ki, bura fermerlərimiz gəlir və biz rayonlardan çoxlu sayda fermerləri dəvət edirəm sərgiyə. Gəlib görürlər və istifadə edirlər. Böyük bir maraq yaranır və ötən il və ötən il keçirildi kənd təsərrüfat sərgisi. Amma və digər tutaq ki, ondan qabaq keçirilən 2019-da keçirilən sərgidə nümayiş olunan bir çox texnikaları sərgidə görmək olardı. Amma bu gündən həmin texnikaları bizim əkin sahələrində görmək olur. Yəni fermerlərin marağı var, çünki fermerlərin işini azaldır, fiziki olaraq azaldır, məhsullarını artırır bu texnikalar və yeni texnikalarından biri var, elektron kütləvi informasiya vasitələrinə, sosial platformalara tanış olsa, bir də var üzbəsürət tanış olub, artıq burada alqı-satqı müqavilələr də imzalanır və ümumiyyətlə sərginin gedişi ümumiyyətlə çox böyük maraq olduğu da görünür. Marağın da səbəbi budur. Ən müasir texnologiyalarına gəlib burada tanış olmaq olar. Çox sağ olun Müqəvvər müəllim. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, sərgidə biz kənd təsərrüfatına aid müxtəlif texnikaların nümayiş olunduğunu görürük. Qeyd edim ki, sərgi may ayının 20-sinə qədər davam edəcək və bu sərgi böyük bir ərazini də əhatə edir. 15 min kvadrat metr bir sahədə bu sərgi nümayiş olunur. Hələlik isə sərgidən bizim çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Realda qalın.